Hər kəsə salam dəyərli izləyicilərimiz. Bugünkü videomuz sizlərdə oxuyub anlama, yəni reading bacarığının formalaşdırılması üçün nəzərdə tutulubdur. Ekranda gördüyünüz bu mətni əvvəlcə oxuyub tam başa düşdükdən sonra mətnin ardınca verilmiş sualları cavablandıracağıq və bununla da biz imtahanlarda bizim qarşımıza çıxacaq olan reading comprehension hissəsinə hazırlaşmış olacağıq. Əgər hazırsınızsa, gəlin başlayaq mətnimizdən. Mətnə keçməzdən əvvəl qeyd etmək istəyirəm ki, mətndə müəyyən sözlər qara hərflərlə yazılıbdır. Siz bu sözləri yaxşı olar ki, lüğət dəftərinizdə qeyd edəsiniz tərcümələri ilə birlikdə. Mən çünki oxuduqca onların tərcümələrini deyəcəm və qara sözlərdən əlavə mətndə bəzi birləşmələr var ki, onları da qeyd edəcəm. Tərcümələri ilə birlikdə onları yazıb əzbərləsəniz, siz həm bundan sonrakı tapşırıqları daha rahat işləyə biləcəksiniz, həm də ki, bu sözlər imtahanlarda çox tez-tez istifadə olunan sözlərdir. Siz bu sözləri sonra başqa bir yerdə də gördükdə, imtahanda rastlaşdıqda sualları düzgün cavablandıra biləcəksiniz, cümlələri düzgün tərcümə edə biləcəksiniz. Ona görə mətni oxuyarkən mütləq şəkildə yanınızda qələminiz və dəftəriniz olsun ki, sözləri və birləşmələri qeyd edə biləsiniz. Ümumiyyətlə, reading bacarığınızı, oxuyub anlama bacarığınızı inkişaf etdirmək istəyirsinizsə, ən birinci lüğət bazanızı artırmalısınız. Lüğət bazası zəifdirsə, siz heç vaxt mətni tam başa düşə bilməyəcəksiniz. Başlayaq mətnimizdən. The lion and the rabbit. Şir və dovşan. Mətnimizin adı belədir. A cruel lion lived in the forest. Qəddar bir şir meşədə yaşayırdı. Gördüyünüz kimi qara hərflərlə yazılmış cruel sözü sifətdir və qəddar, zalim deməkdir. Every day he killed and ate a lot of animals. Hər gün o çoxlu heyvanı öldürür və yeyirdi. A lot of çoxlu deməkdir. Kill öldürmək keçmiş zamana keçibdi və idi artırılıbdı. Kill it öldürdü. At it feilinin, yemək feilinin keçmiş zamanıdır və yedi kimi tərcümə olunur. Hər gün o çoxlu heyvanları öldürürdü və yeyirdi. The other animals were afraid the lion would kill them all. Əvvəlcə qara hərflə verilmiş afraid sözünü göstəririk. Qorxmaq deməkdir. Digər heyvanlar qorxurdular ki, şir onların hamısını yeyər. The animals told the lion, let's make a deal. Heyvanlar şirə dedilər. Let's make a deal. Baxın, burada make a deal birləşməsi var. Çox tez-tez də imtahanlara düşən bir birləşmədir. Make a deal razılığa gəlmək deməkdir. Gəlin, razılaşaq. Yəni, heyvanlar şirə deyir ki, gəl, razılığa gələk, gəl, razılaşaq. If you promise to eat only one animal each day, then one of us will come to you every day. Promise sözü var, söz vermək deməkdir. Əgər sən söz versən ki, hər gün bir heyvan yeyəcəksən, bu zaman bizim birimiz hər gün sənin yanına gələcək ki, yəni heyvan onun yanına gedəcək ki, şir onu yesin. Then you don't have to hunt and kill us. Hunt, ovlamaq deməkdir. Kill, öldürmək deməkdir. Bu zaman sən ovlamalı olmayacaqsan bizi və öldürməli olmayacaqsan. Baxın, burada have to var, malı məli deməkdir, must-ın əvəz edicisidir. Don't have to, yəni etməli olmayacaqsan. Don't have to hunt, ovlamalı olmayacaqsan. Don't have to kill, öldürməli olmayacaqsan kimi tərcümə edirik. Və yaxud da ki, öldürməməlisən kimi tərcümə edirik. The plan sounded well thought out to the lion, so he agreed, but he also said, if you don't come every day, I promise to kill all of you the next day. Gördüyünüz kimi, well, qara hərflərlə yazılıb. Yəqin ki, bunun tərcüməsini hər kəs bilir. Yaxşı deməkdir, zərf kimi işlənir. Well-in həm də quyu mənası var. İndi paraqrafın növbəti hissələrində görəcəksiniz. Burada, deməli, well, zərf kimi işlənib, yaxşı deməkdir. Well thought out, yaxşı düşünülmüş, yaxşı planlaşdırılmış kimi tərcümə olunur. Agreed isə razılaşmaq deməkdir. The plan sounded well thought out to the lion. Plan, şirə, yaxşı düşünülmüş və yaxud yaxşı planlaşdırılmış kimi gəldi. So he agreed və beləliklə o razılaşdı. But he also said və o həmçinin dedi, if you don't come every day, əgər siz hər gün gəlməsəniz, I promise to kill all of you the next day. Mən söz verirəm ki, növbəti gün sizin hər birinizi öldürəcəm.
Gördüyünüz kimi paraqrafın tərcüməsi belə idi. İndi keçirəm növbəti hissəyə. Each day after that, one animal went to the lion so that the lion could eat it. Each day after that, yəni ondan sonra hər gün one animal went to the lion. Bir heyvan şirin yanına getdi so that the lion could eat it. Belə ki, şir onu yeyə bilsin. Then all the other animals were safe. Beləliklə, digər bütün heyvanlar təhlükəsiz idi. Finally, it was the rabbit's turn to go to the lion. Finally, nəhayət, it was the rabbit turns to go to the lion. İndi dovşanın növbəsi idi ki, şirin yanına getsin. Bu arada yuxarıdakı cümlədə safe sözünün tərcüməsi təhlükəsiz deməkdir. Onu da qeyd edin. Finally, nəhayət. The rabbit went very slowly that day, so the lion was angry when the rabbit finally arrived. Dovşan çox yavaş-yavaş getdi o gün. Beləliklə, şir angry əsəbləşdi. Rabbit, dovşan nəhayət ora çatanda şir çox əsəbləşdi. Baxın, nə zaman ki siz cümlədə when-lə olan bir hissə görürsünüz, when the rabbit finally arrived, bu hissəni yaxşı olar ki, birinci tərcümə edəsiniz və when hissəsini anda əndə kimi tərcümə edəsiniz. Gəlin cümləni yenidən tərcümə edeyim. So the lion was angry when the rabbit finally arrived. Birinci bu hissəni tərcümə edəcəm. Dovşan nəhayət çatanda, gördünüz, anda əndə kimi tərcümə etdik, çatanda şir çox əsəbləşdi. Gördünüz, birinci when-lə olan hissəni tərcümə etdikdə və onu when-i nə zaman ki yox, anda əndə kimi tərcümə etdikdə cümlə daha azərbaycanlaşdırılmış kimi səslənir. The lion angrily asked the rabbit, "Why are you late?" Şir qəzəbli formada dovşandan soruşdu. Why are you late? Sən niyə görə belə gecikdin? Fikir verirsinizsə, daha çox the artiklindən istifadə olunub mətndə. The lion, the rabbit. Bunun səbəbi isə artıq bizə məlumdur ki, söhbət hansı şirdən gedir və hansı dovşandan gedir. Bunun üçün də biz the artiklindən istifadə etmişik. Bu artikl mövzusunda sizin köməyinizə çatacaqdır. Yəni, düşünməyin ki, lion, rabbit sayıla biləndir, təkdədir. Buna görə mən e artiklı işlətməliyəm. Xeyr, kontekstdən artıq bizə məlumdur ki, söhbət hansı şirdən gedir və hansı dovşandan gedir və yaxud da biz bunlar haqqında artıq mətnin əvvəlində məlumat vermişik deyə növbəti hissələrdə artıq onun adı çəkilərkən mütləq şəkildə the artikl işlətməliyik. Şir qəzəbli halda soruşdu. Angrily sözü. Bayaqki cümlədə biz angry işlətdik. Sifətdir, əsəbi deməkdir. Burada artıq angry-yə ly artırılıb. Niyə artırılıb? Çünki feil ilə işlənib. Baxın, angrily asked. Ask soruşdu, qəzəbli formada soruşdu. Deyə bilərsiniz ki, əvvəlki cümlədə baxın, burada angry olan hissə də feillə işlənib. Orada da was var. Bəs niyə orada ly olmadı? Ona görə ki, feillərə diqqət etməliyik. Xüsusilə adjective bölməsində, sifət bölməsində bu qayda var ki, hansı feillərdən sonra mütləq şəkildə sifət işlətməliyik. Və bunların içində to be feili də var. To be feilinin müxtəlif zaman formaları. Am, is, are, was, were, will be, shall be. Bunlardan sonra əgər siz işlətməlisinizsə və tərəddüddəsiz, bilmirsiniz sifət olsun yoxsa zərf olsun, bu zaman mütləq şəkildə sifət işlətməlisiniz. To be feil özündən sonra sifət istəyir, baxmayaraq ki, feildir. Ancaq digər feillər, bəzi hərəkət bildirən feillər var ki, bunlar mütləq şəkildə zərflə işlənməlidir. Ona görə də biz bu cümlədə angrily sonuna ly hissəciyi artırdıq. Davam edirik. I was hiding from another lion in the forest. Mən meşədəki digər bir şirdən gizlənirdim. Hiding, hide sözünün ing artırılmış formasıdır. Gizlənmək deməkdir. I was hiding, mən gizlənirdim. Lion-ın da qarşısında another əvəzliyi işlənibdi, görürsünüz. Bu artıq növbəti bir şir, başqa bir şir haqqında danışır və buna görə də onun qarşısında biz ya e artiklı işlətməliydik, ya da another zərfi işlətməliyik. Demək olar ki, ikisi də eyni bir mənanı ifadə eləyir. Yenə sayıla bilən tək isimlərlə işlənir və bir şey haqqında, bir məfhum haqqında, bir əşya haqqında ilk dəfə məlumat veririksə, biz bu zaman e-dən və yaxud another-dən istifadə edirik. Lion artıq başqa bir şir deyə bizim mətnimizdəki danışdığımız şir deyil. Dovşan başqa bir şirdən gizlənirmiş. Ona görə biz bunun qarşısında another artikl işlətdik. That lion said he was the king, so I was afraid.
That lion, o şir dedi ki, o kraldır, meşənin kralıdır. So, buna görə də beləliklə mən qorxdum. The lion told the rabbit, I am the only king here. Şir dovşana dedi. Artıq the lion, deməli bizim mətnimizdəki şirdən söhbət gedir. Şir dovşana dedi, mənəm buranın yeganə kralı. Only, həmişə the artikulundan istifadə olunur, the only king. Take me to that other lion and I will kill him. Take me, məni apar deməkdir. Məni o digər şirin yanına apar və mən onu öldürəcəm. I will kill him, will acığacaq, I will kill him, onu öldürəcəm. The rabbit replied. Reply, cavab vermək deməkdir və idi artırılıb keçmişə keçib, dovşan cavab verdi. I will be happy to show you where he lives. Mən onun yaşadığı yeri sənə göstərsəm çox xoşbəxt olacam və yaxud onun yaşadığı yeri sənə göstərməyim məni xoşbəxt edəcək. The rabbit led the lion to an old well in the middle of the forest. Gördüyünüz kimi burada yenə well sözü var, artıq burada an old well biz köhnə, qədim, yaxşı deyə bilmərik. Well-in bayaq qeyd etdik ki, həm yaxşı mənası var, həm də quyu mənası var. Quyu kimi tərcümə edirik burada. In the middle, middle of the forest, meşənin mərkəzində deməkdir. Dovşan, şiri, meşənin mərkəzindəki köhnə bir quyuya apardı. Led aparmaq, başçılıq etmək, lead fiilinin keçmiş zaman formasıdır. The well was very deep with water at the bottom. Bottom dibi deməkdir, quyunun dibi, ən sonu. Quyu, the well, baxın, yenidən the ilə işlətdik. Amma bayaqki cümlədə an article ilə işlətmişdik. Birinci dəfə məlumat verirdik. Bayaqki cümlədə quyu haqqında ilk dəfə danışırdıq. Ona görə an article ilə istifadə etdik. Artıq onun haqqında ikinci dəfə danışırıq deyə the article ilə istifadə edəcəyik. The well was very deep with water at the bottom. Quyu dibində su olan çox dərin bir quyu idi. Dip dərin deməkdir. The rabbit told the lion, look in there. Dovşan şirə dedi, ora bax, the lion lives at the bottom. Şir dibində yaşayır, yəni quyunun dibində yaşayır. At the bottom, adətən at sözünü ilə işlənir. When the lion looked in the well, he could see his own face in the water. Yenidən görürsünüz, when-lə olan bir hissəcik verilib, bu dəfə cümlənin əvvəlində verilibdir. Bu ola bilər, budaq cümlədir, cümlənin əvvəlində də gələ bilər və yaxud digər cümlə ilə birləşib, ikinci hissədə də gələ bilər. When the lion looked in the well, şir quyuya baxanda, he could see his own face in the water. O, suda öz üzünü görə bildi. Yəni, suda öz yansımasını gördü. He thought that was the other lion. O düşündü ki, bu digər şirdir. Without waiting another moment, the lion jumped into the well to attack the other lion. Without, sızsız, susuz deməkdir, inkar hissəcik yaradır. Without olan cümlələrdə adətən inkar, digər hissəcik işlənmir. Daha bir an gözləmədən şir quyuya hoppandı ki, attack, hücum etmək deməkdir, digər şirə hücum etsin. He never came out, o heç vaxt oradan çıxmadı. Came out, geri qayıtmaq, gəlmək kimi tərcüm olunur, nevə inkar sözdür, heç vaxt deməkdir. All of the other animals in the forest were very pleased with the rabbit's clever trick. Meşədəki digər heyvanlar dovşanın bu ağıllı hiləsinə məmnun qaldılar. Pleased, razı qalmaq, məmnun qalmaq, with sözünü ilə işlənir adətən, pleased with. Clever trick isə ağıllı hilə, ağıllı fənd kimi tərcümə edirik. Bu oldu bizim mətnimiz, dəyərli izləyicilərimiz. Hər bir hissəsini tərcümə etdik, qara sözləri qeyd etdik və hətta əlavə bəzi qeydlərimiz də oldu. Fikir verirsinizsə, mətni başa düşmək üçün bizə həm lüğət bazası yetəri qədər lazımdır, həm də qramatik bilgilər lazımdır ki, biz mətində verilmiş informasiyanı tam formada başa düşə bilək. Düşünürəm ki, belə videolarımız tez-tez olacaq və bu sizin reading, yəni oxuyub anlama bacarığınızın inkişaf etməsinə çox kömək olacaqdır. İndi isə keçək mətnə aid olan tapşırıqlara. Artıq müxtəlif imtahanlarda biz reading comprehension
suallar ilə rastlaşırıq. Bu istər abituriyentlər üçün olan imtahanlar olsun, istər müəllimlərin işə qəbulu ilə bağlı imtahanlar olsun, istər sertifikasiya imtahanı olsun, istər IELTS imtahanı olsun. Yəni ingilis dili olan ingilis dili imtahanlarının hər bir hissəsində siz oxu ilə bağlı tapşırıqlar görəcəksiniz artıq. Çünki ingilis dilini bilmək artıq onun sırf qrammatikasını, qaydasını bilmək deyil, həm də oxuduğun məlumatı başa düşmək deməkdir. Dinlədiyin məlumatı başa düşmək deməkdir. Ona görə də biz oxuyub anlama bacarığımızı inkişaf etdirməliyik. İndi isə gəlin, mətni tam başa düşdüksə suallara cavab verək. What is this story about? Mətin nə haqqındaydı? Bizim oxuduğumuz mətin nə haqqındadır? Variantlar verilib, gəlin variantları tərcümə edək. How a clever rabbit tricked a cruel lion. Ağıllı dovşan qəddar şiri necə aldatdı? Trick həm də fiil kimi, aldatmaq kimi tərcümə olunur. Bəli, bu doğru cavabdır. Ağıllı dovşanın qəddar şiri aldatmağı haqqındaydı. Bəli, A variantı doğrudur. Digərlərinə baxaq. How rabbits learned to hide from lions. Dovşanlar şirlərdən gizlənməyi necə öyrəndilər? Bu yanlışdır, çünki bizim mətnimizdə sadəcə bir dovşan var idi və bir şir var idi. Ona görə də burada dovşanlar deyə bilmirik, şirlər deyə bilmirik. Ümumiyyətlə, mətnimiz dovşanların şirlərdən gizlənməsi haqqında deyildi. B yanlış cavabdır. C-də. How a rabbit pleased an angry lion. Dovşan qəzəbli şiri pleased, necə razı saldı, necə məmnun etdi. Xeyr, bu da doğru cavab deyil. Dovşan şiri məmnun etməsi ilə bağlı deyil mətnimiz. Mətnimiz dovşanın hiləgərliyi, ağıllı taktikası nəticəsində bütün heyvanların canını şirdən qurtarması ilə əlaqəli idi. D variantında how to be safe when you hunt in the forest. Yenə when olan hissə var, fikir verirsinizsə, gəlin birinci oranı tərcümə eləyək. Meşədə ov edərkən necə təhlükəsiz olmaq olar? Xeyr, burada da ovçuluqdan danışmırdı, bir insanın kiminsə ovlamasından, heyvanları ovlamasından danışmırdı deyə D variantı da doğru cavab deyil. Deməli, bizim düzgün cavabımız olacaqdı A variantı. İndi isə gəlin ikinci suala baxaq. What did all the animals say to the lion? Bütün heyvanlar şirə nə dedi? Heyvanlar şirə nə demişdi? Gəlin, variantlara baxmadan özümüz cavabı fikirləşək tapaq. Mətində də var idi ki, heyvanlar şirə deyir ki, bizim hər birimiz sənin yanına bir gün birimiz gələcək, hər gün daha doğrusu birimiz gələcək və sən gələn, hər gün gələn bir heyvanı yeyərsən və buna görə də biz təhlükəsiz olarıq. Gəlin, mətindən də o hissəni göstərək. Deməli, mətnimizdə, baxın, ikinci abzasda. If you promise to eat only one animal each day, then one of us will come to you every day. Əgər söz versən ki, hər gün bir heyvan yeyəcəksən, bu zaman bizim hər birimiz, gündə birimiz sənin yanına gələcək. Bəli, heyvanlar belə deyirdi. İndi gəlin, sualımızın cavabına baxaq. A variantında deyir, they said they wanted him to be their king. Cümlə mürəkkəb tamamlıq formatındadır. Baxın, burada wanted hissəsi, wanted sözü var. Want istəmək, yəqin ki, hər kəs kompleks object mövzusunu bilir. Əgər bilmirsinizsə, mütləq şəkildə öyrənin. Oradakı fiilləri əzbərləyin. Çünki demək olar ki, bütün imtahanlarda qarşınıza çıxacaq istər müəllimlər üçün, istər şagirdlər üçün. Özündən sonra to hissəciyi tələb eləyir mütləq şəkildə. Onlar dedilər ki, onlar, yəni heyvanlar, onun, yəni şirin, onların kralı olmağını istəyir. Yəni, heyvanlar deyirlər ki, biz sənin bizim kralımız olmağını istəyirik. Xeyr, belə bir hissə verilməmişdi mətində. B variantında, they said that the rabbit would be there in a moment. Onlar dedilər ki, dovşan bir neçə dəqiqəyə orada olacaq. Xeyr, dovşanın orada olması haqqında da deyilmir. Sadəcə növbəti gün dovşanın növbəsi olur, şirin yanına getmək növbəsi və o şirin yanına gedəndə ona bir hilə edir. C variantında they said that they would allow him to eat one of them a day. Onlar dedilər ki, yəni heyvanlar dedilər ki, onlar, yəni heyvanlar şirə günə onlarda birini yeməyinə icazə verəcək. Bəli, bu doğru cavabdır. Çünki heyvanlar deyirlər ki, bizim hər birimiz bölüşəcəyik.
Hər gün yanına birimiz gələcək və sən bu heyvanı yeməklə, birimizi günə cəmi bir heyvan yeməklə bizi rahat buraxmış olacaqsan. D variantında they said that they would hide at the bottom of the well. Onlar dedilər ki, yəni yenə heyvanlar, hardan bilirik? Çünki they artıq çoxluq bildirir də, bu şir ola bilməz ki, şir bir dənə idi, amma digər heyvanlar çox idi. Onlar dedilər ki, onlar, yəni heyvanlar would hide, gizlənəcəklər at the bottom of the well, quyunun dibində gizlənəcəklər. Xeyr, bu haqda da heç nə yox idi. Quyunun dibində şir öz əksini görmüşdü və ora gedib quyuya hücum etmişdi. C variantımız doğru cavab oldu. İkinci sualda. Gəlin üçüncü sualımıza baxaq. Why did the rabbit take the lion to the well in the middle of the forest? Dovşan şiri take, aparmaq. Nəyə görə? Why, nəyə görə dovşan şiri meşənin mərkəzindəki quyuya apardı. Ümumiyyətlə, tərcümə edərkən çalışın cümləni sonla tərcümə edəsiniz. Ola bilər cümlənin əvvəlindən bir-iki sözü götürərik, amma əsas tərcümə sonla gəlir. Yəni, cümlə tərcümə etməyin bu ən rahat yollarından biridir. Baxın, meşənin mərkəzindəki quyuya dovşan şiri nəyə görə apardı? Sonla tərcümə etdik. A variantına baxırıq. So a lot of animals could see the rabbit walking with the lion. Beləliklə, çoxlu heyvanlar dovşanın şirlə yeridiyini görə bilərdilər. Xeyr, buna görə aparmır. A variantı yanlışdır. B variantında so the lion could attack the other lion. Beləliklə, şir digər şirə hücum edə bilərdi. Bəli, bu doğru cavabdır. Dovşan yalandan deyir ki, orada başqa bir şir var və deyir ki, mən kralam, meşənin kralıyam. Şir də ona hücum etmək üçün gedir. C variantında, so the lion could drink water. Şir su içə bilsin deyə aparır. Xeyr, su içmək haqqında ümumiyyətlə mətndə heç nə deyilmir. D variantında, so the other animals would be afraid of the rabbit. Beləliklə, digər heyvanlar dovşandan qorxacaqdı. Xeyr, bu haqda da digər heyvanların dovşandan qorxması haqqında da heç nə deyilmir. Doğru cavab oldu B variantı. Növbəti sualımıza keçirik. Which of the following is true at the end of the story? Hekayənin sonunda true, doğru. Aşağıdakılardan hansı doğru oldu? Yəni, düz cavabı seçməliyik. Ümumiyyətlə, mətni başa düşməkdən əlavə, sualların şərtini də başa düşmək vacibdir ki, biz o sualları cavablandıra bilək və həmçinin suallarda olan cümlələri də başa düşməliyik ki, biz oxuduğumuz mətni düzgün dəyərləndirə bilək. A variantında, the lion attacked another lion and they both got hurt. Şir digər şirə hücum etdi və onların hər ikisi də zədələndi, incindi. Boz hər ikisi deməkdir. Burada ümumiyyətlə iki şir yox idi axı. Bir şir özü idi və digəri də quyuda, suda onun yansıması idi. Yəni iki şir olmadığına görə və onların yaralanması haqqında mətndə heç bir hissə olmadığına görə A variantı yanlış cavabdır. B variantında the lion cannot reply to the rabbit, so the rabbit wins. Şir dovşana cavab verə bilmir, beləliklə dovşan qalib gəlir. Niyə cavab verir? Dovşan deyir ki, mən başqa bir şir gördüm və o dedi ki, mənəm kral. Şir də ona cavab verir ki, məni onun yanına apar, mən onu öldürüm. Yəni, cavab verir. Bu hissədə dovşan qalib gəlmir. Dovşan o zaman qalib gəlir ki, artıq şir quyuya düşür və orada ölür. B də yanlış cavabdır. C də, the lion finally dies. Şir nəhayət ki, ölür. Bəli, bu doğru cavabdır. C variantı doğru cavabdır. Burada B variantı sizi çaşdıra bilər. Ancaq B variantından sonra C-ni oxuduqda görürsünüz ki, C variantı B-dən daha doğrudur. Daha ideal cavabdır. C düzgün cavabdır. D-də, the lion is pleased by the rabbit words, so it doesn't eat the rabbit. Şir dovşanın sözlərindən razı qalır və dovşanı yemir. Yox, bu haqda da məlumat yox idi, bu haqda da heç nə yazılmayıb mətində. Şirin dovşanı yeməməyinin səbəbi, yəni onun dovşan sözlərindən razı qalması yox, onun dovşan quyuda ölməsi olur. D də yanlış cavabdır. Burada da düzgün cavab olur, C variantı. Növbəti sonuncu sualımız isə açıq sualdır gördüyünüz kimi. What did the lion see when it looked in the well? Şir quyuya baxanda orada nə gördü? Yəqin ki, mətn yadınızdadır, orada özünün yansımasını görür. Bu tip suallara cavab verərkən çalışın mətndəki mənanı
burada qeyd edin. Yəni, mətndəki mənanı əks etdirin. Özünüzdən qeyri-adi bir şey yazmayın. Mətndə olmayan bir şey burada qeyd eləməyin. Mətndə verilmiş mənanı burada yazmağa çalışın. Mən demirəm ki, cümləni olduğu kimi köçürdün. Xeyr, cümləni dəyişə bilərsiniz, sinonimlərini əvəz edə bilərsiniz, cümlənin formatını dəyişə bilərsiniz, məlumdursa məçula, məçuldursa məluma və s. çevirə bilərsiniz. Bu baxır sizin verilmiş kontekstinizə. Ancaq çalışın, məna eyni olaraq qalsın. İndi gəlin bu sualın cavabını mətindən tapaq ki, şir quyuda nəyi gördü? Gəlin baxaq, when the lion looked in the well, he could see his own face in the water. Baxın, bu da cümlənin, bizim sualımızın cavabı. Şir quyuya baxanda o suda öz üzünü gördü, öz yansımasını, öz əksini gördü. Sualımızın cavabı bu cümlədir, bunu müəyyən qədər dəyişdirərək cavab olaraq qeyd edə bilərik. Gəlin, indi mən o cavabı qeyd edeyim. Cavabı qeyd etdim. The lion saw himself when it looked in the well. Yəni, mətindəki cümləni bir qədər dəyişdim. Bunu dəyişmək üçün də siz baxın sualın özünə. Sualdakı cümlə strukturundan istifadə edib cavab yazsanız, yəqin ki, siz mətindən fərqli bir cümlə qurmuş olacaqsınız. Mən sadəcə sualın strukturundan istifadə etdim. What did the lion see? Baxın, the lion-ın özünü yazdım. See-ni əlbəttə ki, keçmişə çevirdim, çünki burada did var idi. The lion saw, nəyi gördü? Himself, özünü gördü. Mətində his own face yazılmışdı, öz üzünü gördü. Mən onu himself olaraq dəyişdim. When it looked in the well, buranı isə olduğu kimi saxladım. Və bununla da siz həm mətindəki cümlədən fərqli cümlə qurmuş olursunuz, həm də eyni mənanı burada ifadə etmiş olursunuz. Açıq suallara cavab yazmaq üçün də mütləq şəkildə lüğət bazası olmalıdır və oxuduğunuzu başa düşməlisiniz. Ümumiyyətlə, bu yay müddəti, yay tətili sizin üçün bir fürsətdir ki, zəif olan hissələrinizi, zəif olan bacarıqlarınızı inkişaf elətdirəsiniz. Çünki artıq bir neçə aydan sonra yenidən məşğələlər başlayacaq, yenidən sürətli proqramlarla dərsə davam edəcəksiniz. Bir çoxunuz artıq 11-ci sinif olacaqsınız və yaxud müəllimlərin bir çoxu artıq sertifikasiya imtihanına hazırlaşmış olacaq, MİQ-a hazırlaşmış olacaq və bu zaman bu ağır proqramın içərisində readingi bir də yenidən inkişaf etdirmək müəyyən qədər vaxt tələb eləyəcək, vaxt aparacaq və sizi çətinə salacaq. Ona görə də bu yaydan bir neçə ay, bir neçə gündən səmərəli istifadə edərək zəif olan bacarıqlarınızı inkişaf elətdirin ki, yeni dərs ili başlayanda, artıq məşğələlər başlayanda, dərslər başlayanda siz hər bir şeyi rahat çatdıra biləsiniz. Bugünlük bu qədər, əziz izləyicilərimiz, sizinlə bir mətin izah elədik. Düşünürəm ki, müəyyən qədər kömək oldu. Bu həm bu mətin üzərində biz həm cümlə quruluşundan danışdıq, həm bəzi qrammatik qaydalar öyrəndik, həm tərcümə qaydalarını öyrəndik, söz önləri ilə bağlı bir çox şey dedik, cümlələrin tərcüməsi ilə bağlı bir çox məlumat verdik, yeni sözlər öyrəndik, suallara necə cavab vermək lazımdır onları öyrəndik. Yəni sadəcə mətn deyib keçməyin, mətnin içərisində bir çox qaydalar, lüğət və s. öyrəndik. Bugünlük bu qədər. Əgər hər hansı bir təklifiniz varsa, növbəti videolarımız nə haqda olsun, nədən zəifsiniz, hansı mövzunu istəyirsiniz, hansı bacarığın inkişaf olmasını istəyirsiniz, bu haqda şərhlərdə mütləq qeyd eləyin. Mən də sizin üçün buna uyğun bir video çəkim. Dəyərli şərhlərinizin hər birini oxuyuram və hər birinizə çox təşəkkür eləyirəm. Hər biriniz var olasınız. Bugünlük bu qədər. Növbəti videolarda görüşənədək. Hələlik.